Salam hər sevələr və bu kanalı izləyən bütün hər kəs. Mən Aytən Vəliyeva. Daha bir videoda yenidən sizinlə birlikdəyik. Bu dəfəki videoda sizə qayıdış həvəsləri barədə qısa bir məlumat verəcəm. Qayıdış həvəsləri əslində bildiyimiz rahat dərslərdən biridir. Sadəcə mənə bir sual gəlmişdi ki, daha doğrusu mənə bir Instagram səhifəmə istək gəlmişdi ki, bu həvəslərin bəzi yerlərdə bizə lazım olan hissələri var ki, hansı ki biz o hissələri qarışdırırıq. Bəs orada necə olur qayda? Həmin o hissələri izah eləmək üçün düşündüm ki, ümumiyyətlə qayıdış həvəslərindən danışaq və o hissələrdə onlar necə olur, gəlin onlara danışaq. Bu video o sualı verən və bütün sizlər hər kəs üçün keçərlidir. Deməli, ümumiyyətlə bu videolarımda dediyim kimi, əvvəlki videolarda bəhs eləmişəm, yenə də qısa olaraq desəm, kimisə qarşısında bu video çıxsa, yəni bu bütün hər kəs üçündür. İngilisini öyrənəndən tutmuş, abituriyent hazırlığı, bakalavr hazırlığı, magistratura, fərq yoxdur. Hər kəs üçün keçərli olan bir mövzulardır. Yəni bunlar sizə sadəcə həmin qrammatikaları daha yaxşı möhkəmləməniz və onları daha yaxşı qavramanız üçün olan xüsusi hallarla dediyim formalardır ki, yəni mənim biraz toxunuşlarım. Deməli, biz burada nədən bəhs edirik, nədən danışırıq? Birinci qayıdış həvəsləri adı üzərində, bunlar refleksiv həvəsləri də deyirlər, yəni adı üzərində hərəkət qayıdış formasındadır. Yəni hərəkəti edən şəxsin özünə qayıdır. Buna görə biz bunlara qayıdış həvəsləri deyirik. Düzdür, refleks edir. Bizdə də bu həvəsliklər var. Və bu həvəsliklər öz sözünlə bağlı düzənən əvəzliklərdir ki, hansı ki öz sözünlə ingilis dilində self ya da selves əvəzlikləri vasitəsilə düzəltmiş olur. Burada həmin əvəzlikləri görürsüz yerləşdirilib, yazmışam. Qayıdış əvəzlikləri hər bir şəxsin öz üzərində icra olunur və hər bir şəxsin də özünə qayıdır. Buna görə də biz təkə və cəmə uyğun olaraq bunları bölüşdürmüş oluruq. Təkdə olan əvəzliklərdə, yəni şəxs əvəzliklərində olur self-lə düzənənlər. Cəmdə olan əvəzliklərdə isə olur selves-lə düzənənlər. Yəni selves vasitəsilə yaradılan. Bunu hərfi olaraq selves deyirəm ki, daha yaxşı, yəni aydın olsun sizə ki, başa düşə biləsiniz. Burada görürsünüz, nə yazılıb? I yazılıb, I mən deməkdir. Yəni təkdə olan bir formada, düzdür? Təkdə olan bir formada da biz nə istifadə eləməliyik? Təbii ki, təkdə olanla istifadə eləməliyik və olur burada myself. Bunların artırılması bəzən şəxs əvəzliklərinin, yəni şəxs əvəzliklərinə uyğun olaraq bunların artırılması onların qarşılarında olan sözlərə görə artırılır. Yəni mənim, mənə kimi sözlərə görə artırılır. Sadəcə olaraq bu əzbərənəsi bir şeydir. Yəni bəzilərində bunlar yerik hal artırılır, bəzilərində obyekt hal artırılır. Bunu sadəcə və sadəcə demək olar ki, bizim əzbərləməmiz lazımdır ki, biz bilək. Yoxsa bunda yerik artırın, bunda obyektə demək bu biraz qeyri-mümkündür artıq. Deməli, ayda olur nə? Myself. Bunu bəzən yuxarıdakı cümlənin heç əlaqəsiz variantlarda belə çıxdaş eləmək lazımdır. Ayda başqa şey yaza bilməzsiniz. Ayda olur myself. Gəlin mənlə birlikdə deyək, yəni lövhəyə bu hissəyə baxmadan hamımız birlikdə deyək. Ayda olur myself. Sonra gəlir you. You həm sən deməkdir, həm siz deməkdir. Buna görə də hər ikisini də qəbul edə bilər. Yəni yourself də işinə bilər, sənə uyğun olaraq yourselves də işinə bilər, sizə uyğun olaraq. Hər ikisi də keçərlidir, yəni tək və cəm olaraq hər ikisini də düşünüb yaza bilirik. Ondan sonra gəlir o əvəzlikləri, üçüncü şəxsin təki. She, he, it. Müvafiq olaraq she də olur herself, he də olur himself, it də olur itself. Bir də təkrar edək, she də olur herself, he də olur himself. Hisself falan deyil, belə şeylər yazmırsınız. It də də olur itself. Keçik cəmlərə. We də olur ourselves. You da dedikimiz kimi yourselves işlənə bilir. Təkrar. Them, daha doğrusu they olur themselves. Görürsünüz, hamısında o selves şəkilçiləri avtomatik olaraq yazın. Yenə deyirəm, sizin üçün hərfi deyirəm ki, daha yaxşı ifadə edə bilərsiniz onu. Bunlar bizim yazılış qaydalarımız idi. Okey, biz she gördük, herself yazdıq, he gördük, himself yazdıq. Lakin bəzən bu dəyişir. Bu hansı hallara dəyişir? Onları da burada göstərmiş. Yəni bunu nümunələrlə göstərməyəcəm, çünki bu nümunələr hər biri özü işlənmə funksiyasıdır. Yəni ayda, yuda, şidə nə yazılmamızdan asılı olaraq dəyişir. Burada isə xüsusi hallar qeyd eləmişəm. Hətta sizə bonus olaraq birini də deyəcəm. İndi isə keçirik xüsusi hallara. Xüsusi hallarımız da deməli nədir? Bizə yəni tələbələrin ən çox biraz bu testləri nə qədər sadə olsa da bir balaca daha çətinlik çəkdiyi hissələrdən biridir. Çətinlik deyəndə əslində qaydasını biləndə çox asandır. Sadəcə biraz bizi belə çaşdırır. İndi ona diqqət edək. Nədir?
Xüsusi hallar iki cür verilə bilər, iki halla verə bilər. Hətta sizə yenə bonus olsun deyə iki halla deyəcəm, iki dənə əlavə bonus da deyəcəm sizə. Ki bu bizə lazım olan hissələrdən biridir. Birincisi, bunu əvvəlcədə sonra bonuslara keçəcəm. Birincisi, xüsusi halların ilk forması əmr cümləsidir. Əmr cümlələri necə yazılırlar? Bəs hardan bilərik ki, bu əmr cümləsidir? Əmr cümlələrin işlənməsi üçün cümlə ümumiyyətlə başlamalıdır fail formasına, xəbərlə. Məsəl üçün, görürsünüz, yazmış olaraq, come here, gəl bura. Gəl bura deyirəmsə, qarşımdakı şəxsə ünvanlayıram, ya sən gəl bura deyəcəm, ya da siz gəlin bura deyəcəm. Düzdür, yəni işlənmə forması baxımından bunun daha yaxşı, daha uyğun formada işlənməsi budur. Qarşımdakı şəxsə deyəcəm ki, ya sən gəl bura, ya da siz gəl bura. Bu kimi ifadələrlə yazacağım. Amma bu sən və siz sözlərini yazmıram, gəl bura deyirəm. Amma bilirəm ki, ağlımda sən və siz nələr tutulur. Çünki başqa cür o gəl bura deyəsi deyirəm ki, ya da mən gəl bura deyəsi deyirəm ki, ya sən deyəcəm, ya da siz deyəcəm. Qarşımdakına başqa necə ünvanlaya bilərəm. Buna görə də qayda şəvəzləri bu formada işlənirlər yourself ya da yourselves. Çünki burada biz bilmirik ki, sən demək istəyir, yoxsa siz demək istəyir. Hər iki halını da götürüb yazırıq. Amma ikinci halında isə xitab var. Xitab necədir, nə formada olur? Xitabda isə biraz fərqlənir. Sadəcə bizə tələbələr nəyə görə çaşırlar bu hissədə? Buradakı xitabların qadın və kişi cinsində olmasından asılı olaraq bunu biraz çaşdırırlar. Amma çaşmayın. Yəni burada girl işlənib deyə mən qadına nəzərə tutmuşam deyə, ya da qıza nəzərə tutmuşam deyə, ora she nəzərə tutmuram. Yox. Qız gəl bura deyirəm və yaxud da oğlan gəl bura. Düzdür, biraz çağırana yaxşı səslənmədi, amma yenə də. Qarşıdakı qız gəl bura desən belə, ya da xanım gəlin bura desən belə, onu qız sən gəl bura, oğlan sən gəl bura nəzərə tuturam. Düzdür? Yəni sən nəzərə tuturam. Və yaxud da xanım siz gəlin bura, ya da xanımlar siz gəlin bura. Qarşımdakinə artıq ünvanladığım formadan asılı olaraq, xitabın formasından asılı olaraq ya sən, ya da siz demiş oluram. İndi, əgər siz xitabınızı təkdə yazırsınızsa, bu zaman olur yourself. Xitabınızı cəmdə yazırsınızsa, bu zaman olur yourselves. Yəni, işlənmə baxımından budur. Buradakı xitabın işlənməsi necədir, xitab necə yazılır? Ya təkdə yazılır, ya da cəmdə yazılır. Bəs xitab cümlədə necə seçilir? Azərbaycan dilində olduğu kimi xitab cümlədə, əgər cümlənin başında gəlibsə, vergüllə yazılır, özündən sonra vergül yazılır. Cümlənin ortasına gəlibsə, əvvəldən və özündən sonra yenə vergül yazılır. Cümlənin sonunda gəlibsə, özündən əvvəl vergül işarəsini yazmaqla düzəlir. Yəni, xitabın cümlədən ayrıcı funksiyaları da bundan ibarətdir. Buradakı yazdığımız sözlər, əmr cümləsi və xitabda yazdığımız formalar, yəni cümlələr, İnkar da ola bilər. Come here da deyə bilərəm, don't come here da deyə bilərəm. Və yaxud da girl come here or girl don't come here. Gəlmə bura nəzərə tuturam. Sadəcə olaraq, əmr cümləsində hər ikisində yazıq yourself, yourselves. Xitab cümləsində isə xitaba görə yourself və yaxud da yourselves seçirik. İndi gəlin bir də yenidən review şəklində gedək, yenidən bir təkrar edək və siz də mənimlə birlikdə şəxs hərflərini sayın. Amma lövhəyə baxmadan sayın. I-da nə işlənir? Myself. You-da nə işlənir? Yourself. She-də nə işlənir? Yosef ya da yourselves. She-də nə işlənir? Herself. He-də nə işlənir? Himself. It-də itself. We-də ourselves. They-də themselves. Bu işlənmə formaları düzü hər birinin özünə görə yazdıq. Xüsusi hallar dedik ki, əmr cümləsində Yosef ya da yourselves işlənir. Təbii ki, variantlarda A, B, C-də hərəsində birini verməz. Hərəsindən birini verəcək. Amma açıqlarda verə bilər ki, açıqlarda ikisini götürə bilərsiniz. Xitab cümlələrində isə xitab təkdədirsə yourself, cəmdədirsə də yourselves yazırsınız. Bu formada bunlar ayrıcı funksiyalar işlənirlər. İndi gələk bonuslara. Birinci bonus nədən ibarətdir, yəni yazılma forması. Azərbaycan dilində də sözlər var ki, bu sözlər nədir? Qayıdış feilləri var, düzdür? Qayıdış feilləri biz deyirik, hərəkətin öz üzərində icra olunan feilləridir. Yəni, bu feillər artıq qayıdışdadır deyə bizim ikinci dəfə qayıdış əvəzlərimizi işlətməyimizə gərək duyulmur. Geyinmək, soyunmaq, yunmaq, əl-üzünü yumaq, yuxudan oyanmaq bu kimi ifadələr artıq qayıdış feilləri sayılırlar və qayıdış feillərində ikinci dəfə self-ləri istifadə etməyə ehtiyac yoxdur. I dress myself, I wear myself deməyə ehtiyac yoxdur. Onsuz da bilinir ki, bu geyinirəm, mən edirəm də, yəni başqa səhvindən icra olunur. Təbii ki, xüsusi hallar kənara qoyarıq, o başqa şeydir. Amma bu feillərdə artıq qayıdış əvəzlərinə ehtiyac yoxdur. Yəni, bir dəfə qayıdış feillərini istifadə ediksə, növbət dəfə qayıdış əvəzlərini yazmayacaq və yaxud da əks formada.
İkinci bonus ise qeyd dəftərlərinizi açın və mənimlə birlikdə yazın. Deməli, qayıdış əvəzlərinə görə qayıdış şeylərini yazdıq dedik. Qayıdış əvəzlərini yazdıq dedik. Daha doğrusu, şəxs əvəzlərimizə görə qayıdış əvəzlərimizi yazdıq dedik. İndi isə bəzən olur ki, cümlədə bu xitablardan başqa şəxs əvəzli var, amma o şəxsə görə yazılmır qayıdış əvəzi. Bəs bu nə zaman olur? Bu da yalnız not only 3 nöqtə, but also 3 nöqtə. Bu əvəzliyin, daha doğrusu bu bağlayıcının içərisində keçərli olur. Bu bağlayıcıda əgər not only-dən sonra gələn sözümüz nədirsə, hansı sözümüz varsa, həmin o sözə görə də qayıdış əvəzi yazılır. Yazın cümlə. I liked, mən xoşladım. Not only the dress, nəinki paltarın, itself, dressdən sonra itself, but also its color. Həmçinin onun rəngini də. Mən nəinki paltarın özünü, həmçinin onun rəngini də xoşladım. I liked not only the dress itself, dressə görə artıq itself yazıq, but also its colors. It's burada biçik yazılan yəri kəvəzidir. Bunu əvvəlki dərslərimizdə demişik. Bu da sizə ikinci bir bonus formadır ki, bu çox istifadə olunur və hər kitabda da heç yerə demək olar ki, bu forma qeyd olunmur. Sadəcə bunu testlər üzərində işləyəndə deyirik. Bunu da sizə belə bonus demiş olun. Elə isə bu videonu da qayıdış əvəzlərimizi burada yekunlaşdıraq və sizin də suallarınızı gözləyirəm. Yenidən nə səslədiyiniz, hansısa bir hallar və yaxud da formalar və yaxud da qrammatikalar varsa onları qeyd edə bilərsiniz. Mən növbəti videolarda onlara izahlar çəkərəm. Elə isə özünüzə yaxşı baxın. Növbəti videolarda, növbəti dərslərimizdə yenidən görüşənədək. Hələlik!